Texnodatdan hər kəs salamlar dostlar. Bugün sizlərə Android üçün IPTV-nin necə quraşdırılmasını göstərəcəm. Deməli, bunun üçün bizə XMTV Player proqramı lazımdır və IPTV-nin playlistləri lazımdır. XMTV Player proqramı Play Market'da pulsuzdur. Yükləmə linkini də yerləşdirəcəm videonun aşağı hissəsinə və IPTV üçün lazım olan playlist faylını da yerləşdirəcəm videonun aşağı hissəsinə. Linkini yerləşdirəcəm. Daxil olub oradan yükləyərsiniz. Daha sonra yüklədiyiniz faylı zip formatından çıxardırıq, atırıq telefonun yaddaşına və ya hər hansı bir istədiyiniz papkaya. Daha sonra XMTV Player'a daxil oluruq və burada zip formatdan çıxartdığımız papkanı seçirik və burada gördüyünüz kimi playlistlər gəldi və biz bu playlistlərin köməyi ilə kanalları rahat bir şəkildə izləyə bilərik. Və belə bir şey deyim ki, sizə burada kanalların hamısı göstərməyə bilər, yəni elə bir deyək hallar olur. Yəni bunu nəzərə almaq lazımdır. Bu da bizdən asılı olmayan bir şeydir. Amma ən azından kanalları rahat bir şəkildə izləmək olur. Gördüyünüz kimi açdı. Bu bizim kanallardır. Düzü bizim kanalların hamısı göstərməsə də ən azından bir iki kanalı göstərir. Ən çətin tapılan məncə bizim kanalları idi. Çünki onun playlistini elə də asan bir şəkildə tapa bilmədim. Yəni tapdığım oydu. Bu isə ruslarındır. Yəni hər playlistdə işləməyən kanal var. Amma işləyən kanallar çoxdur. Gördüyünüz kimi da işləyir. Ondan sonra Türk kanallarından 2 dənə playlist qoymuşam. Çünki Türk kanallarında məsələn TRT1 birincidə işləmirsə, amma ikinci playlistdə TRT1 işləyir. İndi sadəcə birini göstərəcəm sizə. Burada Akıllı TV göstərir mi? Qədər. Göstərmək istədiklərim bunlardır dostlar. İzlədiyiniz videoları dostlarınızla paylaşmağı unutmayın. Kanalımıza abunə olun və bizi səhifəmizdən də izləməyə davam edin. Sağ olun dostlar.